Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib. Şəki Zaqatala Regional Təhsil İdarəsi Zaqatalada 3 məktəbini avtomobil vurması ilə bağlı məlumat yayıb. Milli Azapaya istinadən bildirir ki, fevralın 8-də Zaqatala rayonu Göyəmkənd tam orta məktəbinin 5-ci sinif şagirdləri olan İbrahimzadə İbrahim Əzizoğlu, İsayev Ramazan Babəkoğlu və Permadov Kamal Elçinoğlunu dərs məşğələləri qurtardıqdan sonra evə qayıdarkən yolda avtomobil vurub. Məktəblilərdən ikisi, İsayev Ramazan Babəkoğlu və Permadov Kamal Elçinoğlu elə hadisə yerindəcə dünyasını dəyişiblər. İbrahimzadə İbrahim Əzizoğlu isə Zaqatala rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib və vəziyyəti ağır olaraq qalır. 15-23 Zaqatalada baş verən dəhşətli qəzada ölən məktəblilərin şəxsiyyəti məlum olub. Milli Azlent Azza istinadən xəbər verir ki, hadisə zamanı 2013-cü il təvəllüdlü Ramazan Babəkoğlu İsayev və 2013-cü il təvəllüdlü Kamal Elçinoğlu Permadov aldıqları ağır xəsarətlərdən hadisə yerində ölüblər.